Erməni vandallığı, terror siyasətinin çətinliklərinə rəğmən Qarabağda ekoloji layihələrin icrası sürətləndirilir. Türkiyə ilə birgə qardaşlıq meşələri genişləndirilir, daha iki su anbarı tikilir. İnfrastruktur layihələrinin icrası ilə paralel Azərbaycan beynəlxalq səviyyədə erməni terroruna qarşı siyasi mübarizəni də davam etdirir. Oxsuçayın çirklənməsi ilə bağlı toplanılan son faktlar aidiyyəti təşkilatlara təqdim olunub. Türkiyə ilə qardaşlıq meşələri təkcə Zəngilan və Cəbrayılı deyil, bütünlükdə Qarabağı yaşıllaşdıracaq. İşğaldan azad olunan ərazilərdə ekoloji layihələr 2022-ci ildə də prioritet sıralardadır. Artıq Topxana meşəsinin bərpası ilə bağlı layihələr hazırlanıb. Bugünə də 20 mindən çox tin əkilib, 3 tona yaxın toxum səpilib. Lakin işlərin daha da sürətləndirilməsinə ermənilərin mina təxribatları mane olur. Türkiyənin Tarım və Orman Bakanlığı ilə Cəbrayıl rayonunda 40 hektar ərazidə böyük bir tinglik təsərrüfatının yaradılması nəzərdə tutulur. Eyni zamanda təlim-tədris mərkəzinin yaradılması, tikilməsi orada nəzərdə tutulur və o regionda analoq olmayan bir təlim-tədris mərkəzi olacaq. Ondan da əlavə 10 hektar ərazidə qardaşlıq meşəsinin salınması. Onunla da bağlı müvafiq işlər artıq görülüb. Təkcə bir Zəngilan, Cəbrayıl ilə kifayətlənmirik. Bütövlükdə o regionu əhatə etmək şərti ilə bu məsələlər təbii ki gündəlikdə durur. Təəssüf ki, erməni terroru təkcə minalı xəritələrin dəqiqlik faizinin aşağı olması ilə də bitmir. Çaylarımızın ekoloji terrora məruz qalması da dəymiş ziyanların siyahısındadır. Bu siyahı Ekologiya və Təbii Sərvətlər Nazirliyi və digər aidiyyatı qurumlar tərəfindən beynəlxalq təşkilatlara təqdim olunub. Azərbaycan hələ də Oxçuçayın ermənilərin Alman şirkəti ilə əlbir olaraq çirklənməsinə Dünya Birliyindən cavab gözləyir. Transsərhəd çay olan Oxçu çaydan və nəticələr onu göstərmişdi ki, bir çox, deməli, daha çox çirklənmə məhz Oxçu çayında qeydə alınmışdı. Eyni zamanda torpaq nümunələri və deməli, çay ətrafında olan vəziyyət öyrənilmiş, dip çöküntüləri, müxtəlif deməli, dərinliklərdə olan dip çöküntülərin də analizləri aparılmışdı və bu çayın digər çaylarla müqayisədə daha çox çirklənməsi müəyyən olunmuş və bu barədə məlumatlar bütün müvafiq orqanlar və beynəlxalq təşkilatlara təqdim edilmişdi. Lakin heç bir maniyəyə baxmayaraq Azərbaycan bütün infrastruktur layihələr kimi ekoloji layihələrin icrasında sürətləndirir. Sovet dövründə 2 milyard kubmetrə yaxın su ehtiyatı olan Qarabağın bərəkətli torpaqlarında daha yeni 2 su anbarı tikiləcək. 2 yeni su anbarında, ikincisi Həkəri və Bərkşah çayları üzərində ki, yeni su anbarının tikintisi ilə bağlı layihələr var. Növbəti dövrlərdə yəqin ki, bu texniki əsaslandırma sənədləri hazırlandıqdan sonra da bununla bağlı qərar verildikdən sonra orada tikinti işlərinə, layihələndirmə tikinti işlərinə də başlanılacaq. Bu anbarların səhv məqsədi qeyd elədiyim kimi həmin ərazilərin və qonşu ərazilərin suvarma suyu ilə təmin olunması və Ağdam kimi, Füzuli kimi, Cəbrayıl kimi şəhərlərimizin ora köçüləcək əhalinin şirin suyu ilə təmin olunmasına əsas məqsəd güdür. Görünən odur ki, Azərbaycanın yaratdığı reallıqlar Qarabağın abu havasını son bir ildə köklü dəyişib. Bəs bayramda paytaxtda hava necə olacaq? Bu barədə sinoptik məlumatımız var. Şəhər ərazisində qar gözlənilmir. Ölkənin dağlıq və dağətəy rayonlarında isə qar yağacaq. Röya Qarabağlı, Elçin Tağıyev, ASTV Xəbər.